Poyez geldi Kəlbəcərda diyandı. Poyez geldi Kəlbəcərda diyandı. İçində də çuşka boşka oyandı. İçində də çuşka boşka oyandı. Xəbər verir bizim Qatar Heydərə. Xəbər verir bizim Qatar Heydərə. Ermənilər gəlib şatıb gənciyə. Ermənilər gəlib gənciyə. Kəlbəcərdə köçdü getdi aynənə. Kəlbəcərdə köçdü getdi aynənə. Azərbaycan yetim qaldı aynənə. Azərbaycan yetim qaldı aynənə. Gecə gündüz maşın sürən ayroza. Gecə gündüz maşın sürən ayroza. Dərk sürədə strelka vurub düz yüzə. Dərk sürədə Qarşurdu dəyişmişəm Bakıya. Qarşurdu dəyişmişəm Bakıya. Yaxşı qızlar qurban olsun Seboya. Ooo!